Salam əziz Lənkəranlılar, xoş gördük sizi, dəyərli seçicilər. Bugün mən sizə növbəti dəfə müraciət edirəm və bu müraciətimdə seçkilərin önəmindən danışmaq istəyirəm. Seçkilər tarixi təxminən 2500 əvvəli əhatə edir. O zaman bəşəriyyət tarixində yeni bir mərhələnin əsası qoyuldu. Qədim Afinada və qədim Romada, demək olar ki, eyni vaxtda zalim hökmdarlar devrildi və onların yerinə yeni hökmdar seçmək əvəzinə yeni bir sistem yaradıldı. Bu sistemdə vəzifə sahibləri artıq seçki ilə müəyyən olunurdu. Bu seçki sistemi əvvəl çox primitiv idi. Məsələn, Afinada hətta püşkatma yolu ilə müəyyən olunurdu. Lakin get-gedə təkmilləşdirildi, daha geniş xalq kütlələrini əhatə etdi və nəhayət hətta buluğa çatan bütün insanlar səs hüququna malik oldular. 20-ci əsrin əsas qazancı bundan ibarət oldu. Seçkilər çox önəmli bir vasitədir. Seçkilər insanların, xalqın, seçicilərin siyasətçiləri itaətdə saxlamaq mexanizmidir. Seçki insanların öz taleyini müəyyənləşdirmək üçün bir vasitədir. Seçki insanların özlərini idarə edənləri seçmək hüququdur. Seçki həm də siyasətçilərin, xalqın səsi uğrunda rəqabətidir. Yəni, bütün bu amillər seçkini belə bir mexanizmə çevirir ki, siyasətçilər xalqın səsindən, xalqın rəyindən asılı vəziyyətə düşürlər. Totalitar rejimlərdə, antidemokratik rejimlərdə, seçkilər olmayan rejimlərdə xalq idarəçilərdən asılı olur. Onların istəyindən, zövqündən asılı olurlar. Amma seçkili sistemlərdə idarəçilər xalqın səsindən asılı olurlar. Eyni bir şəxs, eyni bir məmur seçkili sistemdə özünü daha mədəni aparmağa məcburdur. Seçki olmayan sistemdə isə azğın bir məmura çevrilir. Buna görə də seçkilər həddindən artıq vacib bir atributdur. Azərbaycan təəssüf ki, seçkilərin önəmli rol oynadığı ölkələrdən biri deyil. Təəssüf ki, bu vaxta qədər belə olub. Amma dünya dəyişir və bu dəyişən dünyada Azərbaycan da kənarda qala bilməz. Azərbaycan da seçkilərdə yararlanmaq, seçki mexanizmindən yararlanmaq ərəfəsində də bu bir gün mütləq belə bir vəziyyət Azərbaycanda da olacaq. Amma bunun üçün bizim özümüzün də çalışmağımız lazımdır. Biz seçkiləri həqiqətən də siyasətçilər üzərində nəzarət mexanizminə çevirməliyik. Buna görə də bütün seçkilərdə fəal iştirak eləmək lazımdır və mən sizi ən azı seçkilərdə səs verməyə ilə iştirak etməyə çağırıram. Əgər bacarsanız, imkanınız, vaxtınız, səhhətiniz imkan versə, seçkilərdə müşahidəçi kimi də iştirak edin və xalqın səsini qoruyun, saxtalaşdırmaya imkan verməyin və o zaman bu siyasətçilər bugün sizi o qədər də qiymətləndirməyən, sizə dəyər verməyən, bu hakimiyyət olsun, başqa bir hakimiyyət formalaşsın, o zaman onlar sizdən asılı olacaqlar və sizə dəyər verməyə və hətta belə demək mümkünsə sizə yarınmağa məcbur olacaqlar. Buna görə də sizi bütün seçkilərdə və ilk növbədə fevralın 9-unda baş tutacaq parlament seçkilərində iştirak etməyə çağırıram və bu seçkilərdə iştirak edərsinizsə mənə səs verməyə, Yadigar Sadıqlıya səs verməyə çağırıram.